Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. O, 1988-ci ildə Biləsuvar rayonunda anadan olub və 2010-cu ildə qəhrəmancasına şəhadət zirvəsinə yüksəlib. Bugün milli qəhrəmanın xatirəsinin yad olunması məqsədi ilə Müdafiə Nazirliyinin nümayəndə heyəti və bir qrup hərbi qulluqçu onun məzarını ziyarət edib. Gül dəstələri düzüblər. Daha sonra Nazirliyin hərbi qulluqçuları Mübariz İbrahimovun ailəsinə də baş çəkərək valideynləri ilə görüşüblər. Qeyd edək ki, ölkə başçısı İlham Əliyev milli qəhrəmanın adının əbədiləşdirilməsi məqsədi ilə Biləsuvar rayonunda bir küçə və məktəbə onun adının verilməsinə sərəncam verib. Bundan əlavə, 2019-cu ildə Mübariz İbrahimovun doğulduğu evin həyətində onun ev muzeyi təsis edilib. Qeyd edək ki, Mübariz İbrahimovun şəhid olduğu post 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən işğaldan azad edilib.